Ərazilərimiz erməni işğalından azad olunduqdan sonra, işğal dövründə Şuşanın maddi-mədəni irsinə vurulmuş zərərin araşdırılması məsələsi zərurətə çevrildi. İşğal dövrü Şuşada 1200-dən çox tarix və mədəniyyət abidələri, o cümlədən yaşayış evləri, məscidlər, hamamlar, kervansaralar, saraylar, elm və təhsil müəssisələri, mədəniyyət müəssisələri, səhiyyə müəssisələri, monumental heykəltaraşlıq əsərləri, arxeoloji abidələr ermənilər tərəfindən ya məhv edilərək Şuşanın xəritəsindən silindi, ya da dağıdılaraq yararsız hala salındı. Bu abidələr içərisində erməni vandalizminin ən dəhşətli dövrünü yaşayan Şuşanın yuxarı Gövhər Ağa məscidinin taleyi isə tamam fərqli oldu. Bu möhtəşəm məscid dağıdılsa da, təhqir olunsa da, əmlakı qarət edildikdən sonra başı pozuq erməni əsgərlərinin hədəfinə çevrilsə də, formasının dəyişdirilməsinə cəhdlər edilsə də, bu fərqli tali onu bu mübarizədən qalib ayrılmasına səbəb oldu. Abidə bu günümüzə qədər yaşaya bildi. Bu mübarizədən geriyə qalan isə müharibə cinayətinin ürək ağrıdan izləri, qan donduran görüntüləri oldu. Yuxarı Gövhər Ağa Məscidi Şuşa şəhərinin Cümə Məscidi kimi tanınan ən böyük məscididir. Məscid şəhərin mərkəzi meydanında öz əzəməti ilə daim diqqət çəkir. Yuxarı Gövhər Ağa Məscidinin tikintisi 4 mərhələdə həyata keçirilib. 1-ci mərhələ. Qarabağ xanlığının banisi Pənahəli xanın göstərişi ilə Qarabağ xan sarayı ilə paralel təxminən 1750-ci illərdə qamışdan inşa edilib. 2-ci mərhələ. İbrahim Xəlil xan hakimiyyətə gəldikdən sonra 1768-1769-cu illərdə qamış məscid sökülərək yerində daşdan yeni məscid tikilib. 3-cü mərhələ. 19-cu əsrin 1-ci yarısında Gövhər ağanın maddi dəstəyi ilə İbrahim Xəlil xanın yararsız hala düşmüş məscidinin yerində qoşa minarəli 3-cü məscid inşa edilib. 4-cü mərhələ. 1883-cü ildə Gövhər ağanın maddi vəsaiti hesabına tikilmiş 3-cü məscidin yerində Şuşanın 4-cü və sonuncu məscidi inşa edilib. Dövrümüzə yaxşı səviyyədə çatmış 4-cü məscidin memarı Qarabağda bir çox tikililərin müəllifi olan Kərbəlayı Səfixan Qarabağ idi. Şuşada aşağı Gövhər ağa məscidi, Ağdam Cümə məscidi və Bərdə İmamzadəsi ilə yanaşı Yuxarı Gövhər Ağa Məscidi də memarın ən yaxşı əsərləri sırasına daxildir. Yuxarı Gövhər Ağa Məscidinin minarələrinin dekoru və məscid yaxınlığındakı mədrəsənin ikinci mərtəbəsində otaqlardan birinin divar rəsimləri Mir Möhsün Nəvvab tərəfindən işlənmişdi. Məscid özündən əvvəlki tikilinin inşaat oxlarını təkrarlayır. Dördüncü məscid kompozisiya planlaşdırma və memarlıq bədii xüsusiyyətləri baxımından
sələfindən kəskin şəkildə fərqlənir. Girişi Şahbulaq məscidində olduğu kimi yarım dairəvi daş tağla həll edilmişdi. Eyvanın tağları üzərində Quran ayələri yazılıb, dekorativ lent icra olunub. Yuxarı Gövhər Ağa məscidinin dam örtüyünün orta hissəsində əsas ox boyunca yerləşən və mərkəzi nefin üstünü örtərək təxminən 5 metr diametrə malik olan iki günbəz fərqlənir. Kərpiçlə hörülmüş minarələrin səthi qabarıq lentlərlə 3 hissəyə bölünmüş və rəngli daşlarla bəzədilmişdi. Məscidin ümumi ölçüləri planda 26,5 × 21,5 metrə bərabərdir. Dördüncü məscid kompozisiya, planlaşdırma və memarlıq bədii xüsusiyyətləri baxımından sələfindən kəskin şəkildə fərqlənir. Üçüncü məscidin ibadət salonu üç nefli olub, planda kvadrata yaxın formadadır, 190×185 metr. Şimal tərəfdən ona artırılan üç tağlı eyvan Cümə məscidinin planına düzbücaqlı forma verir. Eyvanın künclərində iki minarə və ibadət salonlarının yanındakı balkonlara, qadın bölümünə pilləkənlər yerləşdirilib. Məscidin ibadət salonu altı daş sütunla neflərə bölünüb. Yan bölümlər sivri tağbəndlə örtüldüyü halda ortadakı iki kvadrat planlı hissə günbəzlə örtülür. Salonun interyeri iki qat pəncərələrlə işıqlandırılır. Məscid binası bütünlüklə daşdan tikildiyi halda onun minarələri tamamilə kərpiçdən hörülüb. Minarənin silindrik gövdələri üfüqi kəmərlərlə üç hissəyə bölünüb və hər bölüm fərqli kərpiç örgüsü naxışları ilə üzlənib. Dünyada yuxarı Gövhər Ağa məscidi kimi tanınan bu məscid, Şuşa şəhərindəki bu məscid, 1750-ci ildə Qamışdan Pənahəli xan tərəfindən inşa olunmuşdu. 1768-69-cu illərdə İbrahim Xəlil xan tərəfindən bu Qamış məscid çökülərək onun yerində daşdan məscid tikilmişdi. Bu məscidin kiçik olmağı 19-cu əsrin ikinci yarısında bu məscidin yenidən bərpa edilməsinə, yəni yenidən sökülüb tikilməsinə şərait yaratmışdı. Amma 1883-cü ildə bu məscidi Gövhərə xanım öz vəsaiti hesabına yenidən tikdirdi və indiki vəziyyətdə, yəni Şuşa şəhərinin mərkəzi Cümə məscidi kimi tanındı.
Bu məscidin taleyinə də, yəni 1992-ci ildə ermənilər tərəfindən Şuşa şəhəri işğal olunanda bu məscid də çox ciddi şəkildə vandalizmə məruz qaldı. Bu məscidin ətrafında həm yuxarı, həm aşağı tərəfində deyək ki, qəbir daşları mövcud idi. Bu həmin aşağı tərəfindəki olan qəbir daşlardı. Bu qəbir daşları demək ki, onlar ki, mənsub olduğu şəxsə məxsus bütün yazılarla əhatə olunubdur. Amma ermənilər işğal etdikdən sonra bu ərazini, yəni bu qəbir məscidin ətrafını və məscidi onlar deyək ki, əyləncə meydanına çevirdilər. Burada uşaqların oynamaqları, yəni bu qəbirə təkramız şəkildə bu qəbir daşlarının üzərinə mindiklərini biz görürük və həmin ərazidən demək olar ki, həmin uşaqların ayaq yolu kimi də istifadə etdiyini şahid olmuşuq. Yəni, bu ümumilikdə götürəndə vandalizm aktıdır. Bu, beynəlxalq qanun və konvensiyalara görə yol verilməzdir. Yuxarı Göyfərağa məscidi Ermənistan Respublikasının silahlı qüvvələri tərəfindən işğal altında saxlandığı dövrdə ciddi dəyişikliklərə və təhqirlərə məruz qalıb. Məscidin bəzək əşyaları, texniki avadanlıqları, qurğuları, bərk və yumşaq inventarları qarət edilərək Ermənistan Respublikasına daşınıb. Məscidin minarələri daxildən tamamilə sökülmüş, xaricdən atəşə tutulmuş, tabanı bir neçə yerdən uçurulmuş, daxili tərtibatı, dizayn və divar yazıları pozulmuş, hücrələri və yardımçı otaqları uçurdulmuş, kommunal və kommunikasiya xətləri dağıdılaraq tamamilə yararsız hala salınmışdı. Məscidin daxili və xarici divarları üzərində erməni və rus dillərində Azərbaycan xalqına və millətinə qarşı alçaldıcı və təhqir edici ifadələr və sözlər yazılmışdı. Ermənilər məscidin mədrəsəsinin qarşısındakı qəbir daşlarını isə onlar sındıraraq bir neçəsini məhv etmişdilər. Yəni faktiki olaraq həmin deyək ki, sındırılmış qəbir daşları sonradan deyək ki, mətbuatda işıqlandırıldığından bəs biz bu şəkilləri əldə eləyə bildik və bu şəkillərdən də həmin deyək ki, mədrəsənin qarşısındakı olan deyək ki, qəbir daşlarının aqibəti bax bu cür görsənir ki, bu da yenə dediyim kimi vandalizm aktıdır.
Azərbaycan ərazisinin 20%-ni işğal edən Ermənistan Respublikası rəhbərliyi 2018-ci ildə Şuşa şəhərindəki Yuxarı Gövhərağa məscidini bərpa məsələsi ilə gündəmi zəbt etdi. Daim Azərbaycanın milli mədəni dəyərlərini, geyimlərini, memarlıq sənətinin nümunələrini, inanc yerlərini, ibadət yerlərini, musiqi əsərlərini, musiqi alətlərini və digər sənət əsərlərini və tətbiqi sənət nümunələrini, o cümlədən folkloru, toponimləri, eləcə də tarixi əsərlərini, yazılı nümunələrini birdəfəlik və ya tədricən yox edilməsini və ya mənimsənilməsini hədəf götürən Ermənistanın bu əməli heç də inandırıcı görünmürdü. İllər sonra ermənilər öz siyasi məqsədləri üçün Yuxarı Gövhərağa məscidində bərpa işlərinə başlamaq istədilər. Yəni bu bərpa işləri İranla əməkdaşlıqlarını gücləndirmək üçün Fars məscidi adından, yəni bu məscid bərpaya başlanıldı. Bu məscidin bərpası qeyri-qanuni idi, ona görə ki, ərazilər beynəlxalq səviyyədə tanınmış Azərbaycan ərazisi idi və BMT-nin qətnamələr qəbul etdiyi 4 qətnaməyə görə Ermənistan tərəfindən işğal olunmuşdu. Yəni, bax, işğal dövründə ermənilərin bu cür fəaliyyət göstərib, yəni, bax, bu cür abidənin bərpasını da etdikləri, bu da beynəlxalq hüquq və konvensiyalarla taban dolana ziddir. Həmin bu məscidin içərisi ümumilikdə götürüləndə ermənilər tərəfindən 3 metrdən artıq qazılmışdı. Yəni, bu məlum olmayan bir səbəbdir. Bunu nə səbəbdə qazdılar, yəni bu orada nə axtarırdılar? Bunu çox güman ki, bu sualı yalnız onların özləri cavab verə bilər ki, amma məscidin daxilində qazıntı, yəni bax bu cür belə qazıntı dərinləşmə işinin aparılması arxeoloji qaydalara görə də mümkün deyildi. Yəni, bu məscidin içərisində deyim ki, arxeoloji qazıntılar aparmasına o qədər də əhəmiyyət yox idi ki, yəni ermənilər buna da yol verdilər. Ümumilikdə ki, bu məscid deyək, bərpa olundu və ermənilər tərəfindən bu beynəlxalq mətbuatda Fars məscidi kimi dünyaya yayıldı və təbliğ olunmağa başladı. Ümumilikdə götürəndə bu 1954-cü ildə qəbul olunmuş Haqa Konvensiyasının bütün müddəalarına görə ziddiyyət təşkil edirdi ki, ermənilər bu konvensiyanı da öz ayaqları altına alaraq bu Yuxarı Gövhərağa məscidində bu cür deyim ki, vandallıq hallarına, yəni vandallıq aktlarına yol verdilər. Beynəlxalq hüquqa görə işğal altında saxlanılan ərazilərdəki tarix və mədəniyyət abidələrinin dağıdılması, bir yerdən başqa yerə daşınması, formasının dəyişdirilməsi və hətta bərpa və təmir edilməsi yol verilməzdi. Bu baxımdan Qarabağ regionunda aparılan təmir, tikinti və abadlıq işləri beynəlxalq hüquqla uzlaşmır, qeyri-qanuni fəaliyyət hesab edilir. Beynəlxalq hüququ ayaqları altına alan Ermənistan, Şuşa şəhərindəki Yuxarı Gövhərağa məscidində təmir işləri aparmaq üçün İran və Qazaxıstan dövlətlərinin maliyyə dəstəyini qazanmağa nail oldu.
Belə ki, Ermənistanın Şərqin Tarixi İrsinin Dirçəldilməsi Fondunun təşkilatçılığı ilə Yuxarı Gövhər Ağa Məscidində təmir işlərinə başladı. Ermənistan hökumətinin bu fəaliyyəti 1954-cü ildə Haqa Konvensiyasının 1999-cu ildə qəbul edilmiş 2-ci protokolunun 9-cu bəndinə ziddir. Azərbaycanın işğal altında qalan tarix və mədəniyyət abidələrinə qarşı Ermənistanın qeyri-insani siyasəti beynəlxalq qanun və konvensiyalara görə yol verilməzdir. Məsciddə təmir işlərinə 2017-ci ildə başlansa da, 2018-ci ilin yanvarında elan edildi. Təmir işlərinə İKOMOS Ermənistan və İKOMOS İran təşkilatları arasında aparılan sövdələşməyə görə İrandan mütəxəssislər cəlb edilir. Məscidin bərpa işlərinin maliyyəsini Qazaxıstanın Forbes Qazaxıstan təşkilatı qarşılayır. Təşkilatın rəhbəri Kayrat Boranbayev Qazaxıstanın çox nüfuzlu iş adamlarından biri sayılır. Onun rəhbərliyi etdiyi təşkilatın Qazaxıstanda, Belarusiyada və Rusiyada geniş şəbəkəsi mövcuddur. Təmirin elə ilk günlərində məscidin üzərində bir neçə ornamental görüntü və məscidin ətrafında olan bir neçə qəbrin başdaşı sındırılaraq yox edilir. Maraqlıdır ki, Rus, Erməni, Fars mətbuatı o dövrdə Yuxarı Gövhər Ağa məscidini Fars məscidi kimi təqdim edirdilər. Bu, əslində, həmin dövlətlərin Azərbaycanın ərazi bütövlüyünə, Azərbaycanın dövlətçiliyinə hörmətsizliyindən başqa bir şey deyildi. 1954-cü ildə Haqada qəbul edilmiş silahlı münaqişələr zamanı mədəni abidələrin qorunmasına dair konvensiya, müharibə dövründə mədəni mülkiyyətə qarşı yönəlmiş vandalizm aktlarını qadağan etmək, mədəni mülkiyyətə qarşı yönəlmiş oğurluq, qarət və qanunsuz mənimsəmənin istənilən formasını qadağan edir.